Vladimir Jirinovski Cənubi Qafqazla bağlı Qarabağın və yaxud da həm Azərbaycan, həm də Ermənistanın Rusiyaya birləşdirilməsini təklif edir. Bunu Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın sədri Profesör Cəmil Həsənli deyib. Ümumiyyətlə birləşdirmə məsələsi təkcə bununla yekunlaşmır. Bu həm işğal, həm də ilhaq deməkdir ki, Rusiyada yuxarı dairələrdə kifayət qədər bu düşüncədə olan adam var. O istiqamətdə ondan ibarətdir ki, Rusiya deməli, Dağlıq Qarabağ Rusiya birləşməlidir və yaxud da ki, daha irəli gedərək Azərbaycan və Ermənistan Rusiya birləşməlidir. Yəni, birləşmək ifadəsi empirik xarakter daşıyır. Burada birləşmədən söhbət getmir. İşğal və ilhaqdan söhbət gedir. Ki ilhaq olunmalıdır, təzədən işğal edilməlidir. Yəni, faktiki olaraq 1920-ci ilin təkrar ssenarisi hazırlanır. Yeni bir Sovet hökuməti modelində bir hökumət qurulur. Valla, indi onun adı Sovet hökuməti olmasa da, o işğal olandan sonra nə fərqi var, Çar Rusiyası olsun, Sovet hökuməti olsun, ya Putin Rusiyası olsun. Bunun bizim üçün elə də ciddi bir əhəmiyyəti yoxdur. Və yer gəlmişkən deyim ki, bu tək Jirinovskinin fikri deyil. Rus ictimaiyyətində, Rus siyasi elitasında çoxları belə fikirləşir. Məsələn, Rusiya Dövlət Dumasının məsul şəxsləri belə fikirləşir. Rusiyanın siyasi mühitində, ictimai mühitində fəal rol oynayan şəxslər belə düşünür. Və bu təhlükə kifayət qədər realdır. Əgər xatırlayırsınızsa, vaxtilə İlham Əliyev belə özün öyərək deyirdi ki, nəyin, nə vaxt olacağı mən hamıdan yaxşı bilirəm. Maraqlıdır, bəli. Yəni, bunun mahiyyəti nə idi ki, siz nə danışırsınız, danışın. Hər şey mən hamıdan yaxşı bilirəm. Devlət mənəm. O vaxtı ilə Fransadakı Louis var idi. O da iddia eləyirdi ki, devlət mənəm.